Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə çox ucuz qiymətə Kupçalı 3 otaqlı həyət evimizi təqdim eləyəcəm inşallah. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evin yerləşmə yeri Ramana Safxoz qəsəbəsidir. Dispetçerin yaxınlığı hər bir tərəfi yaşayış olan yerdə. Ümumilikdə 2 sot torpaq sahəsindədir. Yerdən kürsüdə tikilib, 3 otaqdan ibarətdir. Qiyməti cəmi 45 min manata satışa çıxıb. Sənədi kupça, təyinatı xüsusi mülkiyyətdir. Evin həyəti tam daşlarla döşənilib, həyətinə də maşın rahatlıqla daxil ola bilər. Şəxsi tikili evin tikintisi zamanı həqiqətən də keyfiyyətli materiallardan istifadə olunub. Qazı, suyu, işığı, sayğaçlarının hamısı var. Daimi fasiləsiz. Evin ümumi sahəsi də 90 kvadrat metrdir. Bu evimizin giriş hissəsi mətbəxi, sanitar qovşağı, istipoldan ibarətdir. Bura isə evin qonaq otağı, dörd bir tərəfdən qoşa daşla tikilib, kombi sistemi çəkilib. Bu qiymətə hazırda demək olar ki, kupçalı evimiz yoxdur. Almağa tələsin. Pəncərələrin reşotkasına qədər də hamısı qoyulub. Dəyərli izləyicilərim, evlə bağlı əlavə nə suallarınız olsa zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm.